5-ci sinif səhv dərsliyindən səhifə 189. Mövzumuz məlumatın təhlili. Məlumatın təhlili zamanı verilən parametrlərdən istifadə olunur ki, bu parametrlər, demək, indi qeyd etdiklərim olacaqdır. Yəni aşağıdakılardır. Ədədi orta, median, moda və ən böyük fərq. Ən böyük fərq Demək, birinci ədəd ortu. Ədəd ortasını taparkən birinci də. Bu verilən ədədlərin cəmini onların sayına bölmək lazımdır. E, demək ki, verilən ədədlər bunlardır: 2, 5, 3, 4, 6. İndi isə bu verilmiş ədədə orta ədədlərin ədəd ortasını tapın deyərkən, biz bu zaman bu ədədlərin cəmini taparıq. 2 + 5 = 7 + 3 = 10 + 4 və 14, siqnal 6, 20. Və indi isə e, bu ədədlərin sayına baxaq. 1 2 3 4 5. Demək ki, 20 ədədinin bu ədədlərin sayına bölərik 5-ə. Alacaq 4. Aldığımız cavab ədədi orta olacaqdır. Ədədi orta. İndi baxaq, median. Əgər e, qeyd etdim ki, ədədi ortada 5 ədəddirsə 5-ə bölünür sayı. E, mən əgər sayı 6dursa, bu ədədləri topluyursan, cəmini sayı 6-ya 6dursa 6-ya bölürsən. Yəni ümumilikdə ədədlər neçə dənədirsə, bu ədədlərin cəmi tapılır, sonra isə sayına bölünür. Median median da 2 deməli 2 üsulla hesablanır. Necə? Birinci, əgər verilən ədədlərin sayı tək saydadırsa, bu zaman deməli ortada duran ədəd götürülür median taxta birinci medianı etməyə qeyd edeyim. 3 5 7 5 bu şəkildə e, bir də 3. E, bu şəkildə verilən 3 yazmayım, 9 yazım, biraz fərqli olsun. Deməli, müxtəlif formada verilibsə, bunu biz artan sıra ilə yazmaqla etmə yazmalıydım. 3 5 7 e, e, yenə 5, 2 dənə 5dirsə bu şəkildə yazılır. 7 və 9. Artan ardıcıllıqla yazdık. Sonra isə ortada duran ədəd median olacaqdır. Hər iki tərəfdə 2 dənəsini saydıq. Ortada qalan 5-dir. Demək ki 5 median olacaqdır. Əgər bu tək saydadırsa, tək sayda. Ədəd tək sayda olarsa. Baxdığımız kimi 1 2 3, 4 5. 5 dənədir. Tək saydır. Yəni bu şəkildə ortadakini götürülür. Əgər cüt sayıd olarsa, cətsəy 2 8 10 6 bu şəkildə. İndi isə bunu artan ardıcıllıqla yazaq. 2 6 8 10. Və hər iki tərəfdən Fibslay Bir ortada qalan ədədlər. Bu ola bilər 7 8 rəqəmli ola ədədi ola bilər. Yəni ortada qalan 2 ədədi götürülür ki, hər iki tərəfdə eyni sayda ədədlər. E, Demək, daha yaxşı olması məndən üstündən xətt çəkirəm. Yəni eyni sayda ədədləri çək e, sayırıq, ortada qalan 2 ədədi götürürük və onların ədəd ortasını taparıq. 6 + 8 / 2. Bu şəkildə 6 ilə 8 14, 14 2-yə 7. Demək ki, 7 median olacaqdır. Yenə qedirəm. Tək üç sayda olduqda hər iki tərəfdən eyni sayda ədədlər sayılır. Ortada qalan iki ədədin ədədi ortası tapılır. Bu da olacaqdır median. Növbəti olacaq moda. Moda ən çox təkrarlanan ədəd moda olacaqdır. Moda. 3 4 5 3 7 8 3 4. Burda baxaq, ən çox təkrarlananlar nədir? Hansılardır? Üstdən 3 dənə var. 4-dən də 2 dənə var. Bu zaman ən çox təkrarlanan 3 üç olduğu üçün moda olacaqdır 3. Yəni ən çox hansı ədəddən varsa, həmin ədəd 3 götürülür. Yəni bu şəkildə yazıla bilər. Ən böyük fərq, ən böyük isəm. Ən böyük fərq isə burada verilmiş ədədlərin ən böyüğü ilə ən kiçiyinin fərqi tapılır. İndi baxaq. 6, 12, 8, 3, 6, 24, 14. Buradaca baxaq. Ən böyük ədəd 24. Və ən kiçik ədəd isə 3-dür. Demək ki, ən böyük fərqi tapmaq üçün 24-dən 3-ü çıxarıq. Alacaq 21. 21 ədədi bizim ən böyük fərqimiz olacaqdır. Tapşırığa baxaq. 1-ci tapşırıqdır. Məlumatlara uyğun ədədi ortana, moda və medianı tapın. 1-ci Birinci tapşırıqda birincisinə baxırıq. Verilib Bir, Samanın iş saatları. E, 8 8 6 4 8 7 8 9 5 8. Qeyd olun, məlumatlara uyğun ədədi ortanı, moda, medianı tapın. Demək, ki, ədədi ortanı tapaq, ədədi orta. Ədədi ortanı tapmaq üçün bütün ədədlərin cəmini tapaq. Burada 4 dənə 8 var. 4-ü vuraq 8-ə, üstünə gələrik. 4, 6 + 7 + 5 + 9. Bu ədədlərin ümumijdtə hansını cəmini taparıq? 32. 32-nin üstünə gələrək 10, 42. 42-nin üstünə 12 54, 54-ün üstünə də 9 63. Deməli Bu ədədlərin sayı da 9'dur. 1 2 3 4 5 6 7 8 9. Ədədin ortası da dediyimiz kimi ədədlərin cəmini onların sayına bölərik. 63-ü bölərik 9-a, alınacaq 7. Demək ki, ədədin ortası 7 olacaqdır. Moda. Moda e, moda ən çox maksimum baxaq. Ən çox təkrarlanan 8 ədədidir. Demək ki, moda olacaqdır 8. Median Median tapmaq üçün kiçikdən böyüyə doğru sırayla yazaq. 5 4 5 6 7 8 və 9. 4 dənə 8 və 9. Demə 9 ədəd olduğu üçün hər iki tərəfdən bir-bir silək. Üst burdan, dörd burdan və ortada qaldı 8. Ona görə də median olacaqdır 8. İkinci tapşırığa baxırıq, birinciyə və ikincisinə. Ailənin 6 ay ərzində işlədiyi yağın miqdarı, işlətdiyi yağın miqdarı e, kiloqramla verilibdir. 3 7 4 3 2 5. Ədədin ortasını tapmaq üçün ədədi orta. Bu zaman e, bunların cəminə baxaq. 3 + 7 + şəkildə 4 + 3 + 2 + 5 bölək sayına. 1 2 3 4 5 6 bölək 6-ya. 14 14 17 e, deməli bu tə7 24 bölərik 6-ya alınacaq 4. Demək ki, ədədin ortaması 4 olacaqdır. Moda içisini ən çox təkrarlanan burada 2 dənə yerdə 3-dür. Demək ki, moda 3 olacaqdır. Median bu zaman e, deməli kiçikdən böyüyə doğru yazaq: 2 3 3 4 5 7. Hər tərəfin sayıq 1 2 ortada 2 dənə qalacaqdır. Demək ki, bu ədədlərin ədədi ortası 3 ilə 4-ü toplayıb bölərək 2-yə alınacaq 3.5. Bu şəkildə olur. Deməli, 3-cü Kənanın bir həftədə xərclədiyi pul manatla. Deməli, 3 4 2 3 2 2 5. Əvvəlcə yenə ədədi ortası ədədlərin cəminə baxaq. 3^4, 2^3 2 2 5. Bölərik sayına 1 2 3 4 5 6 7. 7-yə bölməliyik. Cəminə baxaq. 7 9 12 14 16 və 21. 21-i də 7-yə bölsək anlacağaq 21-i 7-yə bölsək, alınacaq 3. Baxaq, ədədin ortası, demək ki, 3-ə bərabərdir. Moda təkrarlanan, ən çox təkrarlanan 3 və 2-dir. 3 iki, iki dəfə təkrarlanıb və 2 isə 2 dəfə 3 dəfə təkrarlananıb. Burada ən çox təkrarlanan 2 olduğu üçün 2 moda olacaqdır. Demək, sonra median. Medianı tapmaq üçün yenə kiçikdən böyüyə doğru yəlsək, üstünə 2-ni yazırıq, sonra 2 dənə 3, sonra 4 5. Burada hər iki tərəfdən silərik. Ən sayı da ədədləri silməklə ortada qalacaqdır. Üç. Demək 3 median olacaqdır. 4-üncüsü 1-ci dəfə sonra 4-üncüsü kənan e, yox. İlmancılarının yaşı 12, 14, 16 e, 16, 13, 12, 14, 14 və 11. Baxaq burda ən çox təkrarlanan 14-dür. Demək ki moda Modo 14 olacaqdır. Sonra medianı baxaq, median sırayla yaza kiçikdən böyüyə. 11, 12 2 dənədir. 13 var, 1 dənə. 3 sinə 14 var. və 16 var. Sırayla silər görək axırda ortadan hansı qalsa? Ortada 2 dənə qalır. 2 dənə qaldığı üçün bu 2 ədədin ədədi ortası tapılır. 13-ün üstünə ıı, 14 gələrək bölərik 2-yə. 27-ni 2-yə bölsək 13.5 alınar. Demək ki, median 13.5 olacaqdır. Növbəti, e, mənim, bu ədədlərin ədəd ortasına baxaq tapşırıqda. E, bu ədədlərin ədəd ortasına baxaq, ədədi orta. verilmiş ədədlərin cəmini tapaq. Yəni 14 + 12 + 16 + 13 12 14 14 11. Bu şəkildə bunların cəmini tapaq. Bu olacaq 14 ilə 16 30, bu olacaq 42, bu 55, 67 81. 95 106 106-dır və ədədlərin sayı 1 2 3 4 5 6 7 8. Ədədlərin sayı isə 8-dir. Bir daha baxım, ola bilər ki, burada səhvlik olubdur. Deməli 12 14 12 14 16 13 12 14 14 11. İndi bir də ayı hesablayım. A. Dövrə istifadə məsələn, deməli cəmi 106-dır. Deməli burada ədədlərin sayı isə 8-dir. Buna görə də 106-nı bu ədədlərin cəmini bölərik onun sayına, yəni 8-ə bölərik. Alacaq 13 * 25. Bu şəkildə ola bilər. İkinci tapşırığa baxaq. İkinci tapşırıqda isə belədir. Çatvärdə bir, bir mağazada işləyən ikinci tapşırıqda Sözvədə bir manazda işləyən 10 işçinin həmə işçinin həmə haqqında məlumat verilməşdir. Məlumatlara uyğun ədədi ortananı, medianı, modanı və ən böyük fərqi tapın. İndi baxaq. İşçilərin e, deməli maaşı verilibdi. Bu işçiləri deməli 10 nəfərdir. E, deməli, 10 dənədir ədədlər. Verilənlər 190, 180, 170, 220, 200, nəhayət 200. 200. Neçə dənədir? 1, 4 dənə 200-dür. 3 yazılıb, 4-üncü 200 və 1200 və 1500 Bu şəkildədir. İndi isə bunun ən birinci başlayaq, ə, rahat. 4 dənə 200 olduğu üçün moda olarsa 200. Ə, sonra ən böyük fərq, ən böyük fərq ən böyük fək, ən böyük ədəd 1500 ən kiçik ədəd isə 170 alınacaq 1330 1330 ən böyük fərq olacaqdır. Yəni ən böyük ədədlə ən kiçiyinin fərqini hesabladıq. Sonra ədədi orta və median. İndi isə bax sırayla yazaq. 170, 180, 190 və 200 yazılır. Və min e, 220, 1200, 1500. Bağa görək e, median hansı olacaqdır? 200, hər ikisi 200 olduysa 200-ü 2-yə vurub da 2 200 alınacaq. Demək ki, median 200 olacaqdır. Bundan başqa sonuncu ədəd ortanı tapaq. Ədədi orta. Bu ədədlərin cəminə baxaq. Yəni 190 + 180 + 170 220 1 2 3 4 4 nə 200 olduğu üçün bunu bütövlükdə 800 yazaq. / 200 / 1500. Demək Buradan hesablasaq 190 ilə 180 370 olacaqdır. 370 ilə 170 540. 540 ilə 220 540 220 olacaqdır 660 e, e, 760. 760 bu da olacaq 1000 1560. Demə 760 800 ilə də deməli 1200 olacaqdı 2000. 2760 + 1500 toplasaq alınacaq 4000 100 e, 4260. 4260 sayı isə 10 ədəddir. 10 dənə ədəd var. 4260-ı da, yəni bu ədədlərin sayıla bilər ki, ona 1426-dır. Demək ki, ədədi ortamız olacaqdır 426. İkincisinə baxırıq, ikinci sualın ikincisinə. Burada nisə işçinin maaşı mediandan yuxarıdır. Medianımız bildiyimiz kimi 200-dür. Demə 200-dən yuxarı olan 220, 1200 və 1500 cəmi olacaq 3 nəfər. Üç nəfərin aldığı maaş mediandan yuxarıdır. 3-cü suala baxırıq. Mağaza sahibi hesablamalarına görə orta aylıq əmək haqqının təxminən 425 manat olduğunu deyir. Bu məlumatın reallığı əks etdirirmi? Bəli. Diqqət etsək, onluğa qədər yuvarlaqlaşdırma deyilir. Yəni ədəd ədədin ortası 426-dır. Əndrə qədər yuvarlaqlaşdırsam, təxminən 26 400-ə daha yaxın ədəddir. Yəni 100-ə qədər hesablasaq 400-ə daha yaxın ədəddir. Tam olaraq əks etdirməsi də bu şəkildə 430-a yaxın olacaqdır. Yəni bunu qədər yuvarlaqlaşdırsa, tam olaraq reallığı əks etdirmir. Yəni, Bu üfü varlaqlasdırma ilə nəzərə alsaq, ümilikdə götürsək, onun dediyi rəqəm 450-yə yaxın hesablanır. 4-cü. İşçilər maaşlarının oturulmasını tələb edərlərsə hansı parametri əsas götürərlər? Modanı, medianı, ən böyük fərqi yoxsa ədədi ortanı? İndi baxaq görək hansında ən böyük qiymət var. Modada 200-ü, ən böyük fərq 1330, median 200, ədədi ortada 426-dır. Bunların içisə ən böyük qiymət ən böyük fərq olacaqdır. Demək ki, 4-cü sualın cavabı üçün ən böyük fərqə görə ən böyük fərqə görə maaşların artırılmasını tələb edənlər daha doğru olar. 3-cü tapşırıq. Verilənlərə görə n-in qiymətini, modanını, medianını və ədədi ortanasını tapın. Demək, birinci də verilib ədəd ədədi orta və ədədlər 4, yəni məcəlləmişəm. 4, 8, 3, 10, + 9, + 11 + n = Bunların sayına baxaq. Yəni 4, 8, 3, 10, 9, 11. Deməcə, yəni 1, 2, 3, 4, 5, 6, 7. 7 ədəd var. Demək ki, ədədin ortanı ə, bunların cəmini 7-yə bölərək 2-yə 8 alaq. Buna görə Bunu döyməliyik 7 2 8 alaq. Demək, ə, bilirik ədədin ortası 8-dir. Demək, bizdən n-i yəni, tapmaq üçün bu ədədlərin cəmini tapmaq lazımdır. Cəmini tapmaq üçün ədədin ortasını və ədədlərin sayına bəralıq 7-yə. Alınacaq 56. Burda nəzərə alar ki, bu ədədlərin cəmi 56-dır. Demə n-dən başqa qalan digər ədədlərin cəminə baxaq. Burda 12, 15, 25, bu da 20. 45. 45 + n-in qiyməti onsaqtdı bu bütün ədədlərin cəmi, yəni 56. n-i tapmaq üçün 56-dan da çıxarıq 45-i, alınacaq 11. Yəni demək ki, bu n, deməli 40b 11-ə bərabərdir. Burdan demə, ədədi orta verilibdir artıq. Burda modanı tapsaq. Moda ə, qiyməti hər ikisində də, yəni 11, 11 olduğu üçün 2 dənə 11, n-in qiyməti də 11-dir. 2 dənə n olduğu, yəni 11 olduğu üçün, demək moda olacaqdır 11. Medianə baxsak, medianı sıra ilə yazarıq. 4, 3, 4, 8, 9, 10, 2 dənə də 11. Bu şəkildədir. Burada ona görə moda 11 götürülür, çünki 2 dənə 11 var. Medianı baxsak, 1 hətta tərəfdən silərik. Bu zaman ortada qalacaqdır 9. Demək ki, medianda median olacaqdır 9. Yəni burdan da medianın 9 olduğunu tapmış olduq. İndi ikincisinə baxaq. İkincidə 2 4 6 7 9 və n verilmişdir. Moda 2-dir. Moda ki modanın 2 olması üçün burada 2 dəfə olmalıdır. Ancaq verilənlərə görə n-i nəzərə alsa burada 1 dəfə 2 var. Demək ki burada n 2 olmalıdır ki bundan 2 dəfə olsun. Bu şəkildə olmalıdır ədədlər 2 4 6 7 9 və 2. Bu zaman 2 dəfə 2 olduğu üçün moda 2 olacaqdır. Yəni e n-in qiyməti 2 olmalıdır. Sonra ədədi ortanı tapaq. Ədədi orta Burda ədədlərin cəmə baxaq. 2 + 2 + 4 + 6 + 7 və 9. 14, 21 və 30. Və dədə ortanı tapanda 1 2 3 4 5 6 30-u bu ədədlərin sayına bölərik. 30 / 6 = 5. Demək, ədədi ortanın qiyməti 5-dir. Burda medianə baxaq. Median dedikdə bu ədədlərin sırayla artan demə sırayla yazsa 2 2 4 6 7 9 Və hər iki tərəfdən ortada qalan 4 və 6. 4 və 6-nın ədədi ortasını taparıq. 4 ilə 6-nı toplayıb 2-yə bölsək 5 alınacaq. Yəni onu 2-yə böləndə 5 olur. Demək ki, median olacaqdır 5. Bu şəkildə qeyd etdiyimiz kimi də modan da orada əzləri təyin ediblər.